Şəkinin Köbər-Zəyzid kənd ərazisində ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. 1989-cu il təvəllüdlü Nicat Mirzeyevin idarə etməsini itirməsi nəticəsində nəqliyyat vasitəsi yoldan çıxaraq ağaca çırpılıb. Qəza nəticəsində ata 1989-cu il təvəllüdlü Nicat Namiq oğlu Mirzeyev və 3 övladı 2012-ci il təvəllüdlü Nuray Mirzeyeva, 2013-cü il təvəllüdlü Aysun Mirzeyeva və 2021-ci il təvəllüdlü Uğuz Mirzeyev aldıqları müxtəlif dərəcəli ağır bədən xəsarətlərindən hadisə yerində ölüb. Ana 1992-ci il təvəllüdlü qız xanım Mirzeyev isə ağır vəziyyətdə Şəki rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.